Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov karantin qaydalarını pozanlara qarşı cərmələnmə və sərt cəzalandırma mərhələsinə start veriləcəyini bildirib. İbrahim Məmmədov təəssüfisi ilə regionlarda koronavirusa qarşı mübarizə tədbirlərində həmrəliyi müşahidə olunmadığını, məcburiyyət tətbiq edilmədiyindən insanların evlərindən çıxma hallarının müşahidə olunduğunu qeyd edib və dünya təcrübəsi 65 yaşdan yuxarı insanların bu xəstəliyə daha tez yoluxduğunu, bu prosesin arzu olunmaz şəkildə ağrılı sonlandığını göstərdiyini diqqətə çatdırıb. İbrahim Məmmədov insanların özlərinin fərdi məsuliyyətini dərk etmədiyini, ailələrin isə onlara təzyiq göstərmədiyini vurğulayıb. Hətta qaydaları pozan o qədər çoxdur ki, 745 adam inzibati məsuliyyətə cəlb olunub. Buna baxmayaraq polisə etiraz da var, müqavimətdə. Bizim mentalitetimizə görə böyüklərə hörmət olunur, onlarla sərt danışılmır. Ancaq vəziyyət onu göstərir ki, artıq xəbərdarlıq olunacaq, protokol yazılacaq və dərhal sonra cərimə olunacaq. Polislərə xüsusi planşetlər paylanılıb və ad soyad deyildiyi halda həmin şəxsin məlumat bazası açılır. Hazırda yoluxmanın sürəti getdikcə artır, sağalma sürəti ilə xəstəliyin yayılma sürəti arasında kəskin fərq müşahidə olunur. Artıq biz arzu olunmaz istiqamətə gedirik. Bu sözləri Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov açıqlaması zamanı bildirib.